Türkiye'nin İzmir bölgesinde meşe yangınlarının söndürülmesi istiqamətində tədbirlər devam etdirilir. Yangınla mübarizəyə Azərbaycandan qardaş ölkəyə göndərilən amfibiya təyyarəsi də yardım edir. En son məlumata görə yangın ocaqlarının əksəriyyəti nəzarət altına alınıb. Yangınlarla əlaqədar isə 22 nəfər saxlanılıb. Türkiye'de meşe yangınları ile mübarizde müsbət nəticəsini verməyə başlayıb. Artıq yangın ocaqlarının əksəriyyətini nəzarət altına almaq mümkün olub. Türkiye'nin Kənd Təsərrüfatı ve Meşe Naziri İbrahim Yamuklu son vəziyyətlə bağlı məlumat verib. Perşembe günü sabahtan bu saate kadar 109'u orman yangını, 138'i kırsal yangın, 247 toplam yangına müdahale edildi. Bunlardan 241'i kontrol altına alındı. Şu an için bizi endişeye sevk edecek herhangi bir yangınımız yok. Ancak müdahalesi devam eden, enerjisi düşmüş, büyük oranda kontrol altına alınmış ya da belli oranda yarına kadar gece müdahaleleriyle iyileşmeyi sağlayacak ve bizlere de güzel haberler verecek olan sonuçları sizlerle paylaşacağımız yangınlar mevcut. Bununla belə bəzi bölgələrdə alovun qarşısını almaq hələ də mümkün olmayıb. Muğla, Manisa və Uşaqda yangınların söndürülməsi işləri davam etdirilir. Yangın devam ediyor, daha kontrol altına alındı diyemeyiz ama dünlə kıyasladığımızda daha çok daha iyi durumdayız. Daha sönümlendi. Şu anda neredeyse belli bir bölgede bir alana biraz daha sıkıştırıldı. Yangınlara qurudan ve havadan müdaxilə edilir. Prezident İlham Əliyevin tapşırığına esasen Türkiye'de güclü meşe yangınları ile mübarizə tedbirlerine köməkli gösterilmesi məqsədilə qardaş ölkəyə göndərilmiş Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin amfibiya təyyarəsi de yangın söndürmə əməliyyatını devam etdirir. Ötən gün ərzində Muğla-Ula istiqamətində fəaliyyət göstərən təyyarə 12 dəfə su boşaltma əməliyyatı yerinə yetirməklə meşədəki yangın ocaqlarına ümumilikdə 114 ton su töküb. Türkiye'nin Ədliyyə Naziri Yılmaz Tunç, Aydın, Muğla, İzmir, Manisa, Tunceli, Bolu ve Uşaqdaki meşe yangınlarıyla əlaqədar 22 nəfərin saxlandığını bildirib. Onlardan 9-unun həbsinə qərar verilib. Daha 7 şübhəlinin axtarışları isə davam etdirilir.